Cefer Cabbarlı, Gülzar, seslendirir Cihandar Cabarov. Bu gece bütün kent sevinirdi. Kızlar, gelinler, uşaqlar, gençler, ixtiyarlar sevinir, bütün kainat belə sevinirdi. Uşaqların bağırdısı, kızların, gelinlerin çalğısı, yastı balabanların ən kobud ürəkləri belə oxşayan həzin iniltisi bir-birinə qarışıb, ümumi bir ahəng yaratmış və hər kəs bu şən gürültunun sonsuz sevinclərinə dalıb getmişdi. Bəli, bu gecə hər kəs sevinir, həm də onun səadətinə sevinirdi. Yalnız o, yalnız o bunları görmür, eşitmir, qadınların böyük bir gürültü qopardığı darısqal və yarımqaranlıq daxmanın bir bucağına sıxılmış, bütün bu sevinclərə darılır, bu şənliklərdən sıxılır və eşitdiyi bütün bu gülüşlərdə, bu gürültularda müthiş bir fəlakət bayquşunun qorxunc sədasını hiss edirdi. O, bu gecə gəlin gedirdi. Tam 6 aydan bəri ayrılmaz bir yoldaşı olan köhnə qabıqlı Qurana kiçik döşlərinin arasına sıxıb, "Ey Quran, ey uca pərvərdigar, sən ki hər şeyi bilirsən, sən mənə kömək ol" deyə göz yaşları ilə yıpranmış yarpaqlarını isladırdı. Bunu hər kəs görür, lakin onu son zamanlar daima belə tutqun gördüklərindən bir o qədər də maraqlanmırlardı. Hətta qızlardan bir neçəsi maraqlanmış, soruşmuş və cavab almayınca, kimisi bu zavallı qızcığazın öz nişanlısını sevmədiyindən, kimisi tərsinə olaraq çox sevdiyindən və sevincindən ağladığını, kimisi də "adətdir, qızlar gəlin gedərkən ağlayarlar" deyə özlərini bir susmaz gürultunun ağuşuna atırdılar. Lakin kimsə bu öksüz yavrucuğun ruhuna girə bilmir. Oradakı cəhənnəm kimi coşan müthiş iztirabları, kiçik vücudunu sarsıdan ürəyini, duyğularını bir kəlmə ilə bütün varlığını çeynəyən dəhşət və fəryadları görə bilmirdi. Yalnız o özü bunları görür, hiss edir və əski qabıqlı Quranı bağrına basaraq, "Ey Quran, ey Quran sahibi, sənə pənah gətirmişəm" deyə için-için ağlayır, göz yaşlarına tökürdü. Oh, o fəlakətli gecə olmasaydı. Bu 15-16 yaşlarında orta boylu, qara gözlü, uçqun yanaqlı, sarımtıraq bənizli bir qızcığazdı. 6-7 ay bundan əvvəl deyər, gülər, çalar, oynar, şux bir afət idi. İlk baxışda bir o qədər də gözəl görünmürdü. Lakin bir qədər diqqətlə baxanda onda başqa bir gözəlliyi görmək mümkündür. Baxışları altına düşən hər kəsi ildırım kimi sancan qara gözləri və bu qara gözlər üstündəki incə, uzun qaşları, qanı axacaq qədər qırmızı, çiçək yarpaqları qədər zərif, incə və titrək dodaqları, hətta ağzının böyüklüyü və siması arasındakı incə bir tənasüb onu seyr edən hər bir kəsdə anlaşılmaz bir həyəcan oyadırdı. Xüsusilə əlində bir çomaq, dünya malını təşkil edən iki keçisini dağdan endirərkən, dağınıq saçları, oynaq və şux görkəmi ilə elə bir ilahi heyət təşkil edirdi ki, bu gözəlliyə qarşı kimsə dayanmaz, pərəstiş etməyə bilməzdi. Bəli, bütün solğunluqla, bütün nöqsanlarına baxmayaraq, kənddə hər kəs onun gözəlliyini etiraf edirdi. Gülzarı yalnız kəndin gəncləri deyil, hətta ixtiyar kişiləri, qadınları da sevərdi. Ta uşaqlıqdan yetim qalmış Gülzar öz kör anası ilə yoxsul qardaşı Aslanın himayəsində yaşayırdı. Aslanın gözlərinə kənd qadınlarının dediyinə görə qara su emmişdi. Ona görə Gülzar ta uşaqlıqdan evdə çalışmış, zəhmətə alışmışdı. Bir qədər böyüyüncə yoxsul evlərinin bir o qədər də böyük olmayan zəhməti onun üçün asanlaşmışdı. Artıq Gülzar daha ağır işlər görə bilir, malqara saxlaya bilir,
xalça palas toxuya bilirdi. Lakin yunları olmadığından Gülzar bəzən qonşuları üçün icrətlə çalışır. Bu da həmişə olmurdu. Hər nə olsa da Gülzar vaxtlarını boş keçirmir. Hər kəsin bir işi olursa ona kömək edir, bacardığı qədər toxuyur və yardım edirdi. Başqa qoca bir qadını suya gedən görüncə, həmən gedib dolçasını alır, doldurub gətirirdi. Bir evdə yas oldu mu ora gedir, bacardığı qədər çalışır və o qədər səmimiyyət göstərirdi ki, hər kəs onu həmin evin adamı kimi bilirdi. Hər kəsə ehtiram edir, hər kəsi sevir, hər kəsi ana, bacı, ata, qardaş kimi görürdü. Gülzarın namuslu və ismətli olduğu xüsusi bir fərzdə dillərdə dolaşırdı. Kənddə bir qız tapılmazdı ki, adına söz deyilməsin. Birinin ayağı dolaşdı mı, həmən ətrafda dastan açılır. Dağ divara dırmaşır, filankəsə söz atır, gecə filankəsindən danışıb və s. Hətta kəndin ən zəngin qızları və yüzbaşının qızları belə bu qadınların dedikodusundan, qaş gözündən yaxa qutara bilməzdilər. Yalnız Gülzar bu dedikodulardan kənar qalıb, su kimi pak və təmiz bir ad saxlamışdı. Atalar qızlarına daralarkən Gülzardan ibrət almalarını tapışırır və qadınlar Allaha yalvarıb övlad dilərkən Gülzar kimi pak və namuslu bir qız istərlərdi. Bax, buna görə də bu gecə hər kəs Gülzarın gəlin getdiyinə sevinirdi. Hamı da gəlmiş və öz qızlarının toyu kimi bu toyda iştirak edirdi. Lakin hər kəsdən artıq Aslan sevinirdi. Bu yoxsul, kimsəyə toxunmaz, bir kəsə pislik etməz, söysələrlə danışmaz, hər kəsdən ehtiram edər. Bir sözlə, Allahın dilsiz ağırsız bəndəsi idi. Bunu çox vaxt Aslanın qorxaqlığına çıxardırdılarsa da, bununla bərabər kənddə kimsə ona dolaşmaz, pislik etməzdi. Dünya malından bir uzun qulağı, bir də çətinliklə yığdığı pullardan Gülzar üçün aldığı iki keçidən başqa heç bir şey yox idi. Uzun qulağı ilə odun daşıyır, kömür hazırlayır, biçinə gedir və beləliklə öz bacısını və kör anasını saxlayırdı. Yaşının çoxluğuna baxmayaraq hələ evlənməmişdi. Zaten yoxsul olduğundan ona qız verən yox idi. Lakin bacısını artıq varlı bir adama verdiyi və o gedəndən sonra bir qədər xərci azaldığı üçün yeznəsinin köməyi ilə evlənə biləcəyini ümid edirdi. Lakin hər şeydən artıq onu sevindirən Gülzarın təmiz bir ad saxlaması idi. Hər kəs Gülzarı təriflərkən Aslan da bacısının belə adı ilə loğalanırdı. Hər halda bu gecə Aslan sevincindən nə edəcəyini bilmir, hər tərəfə çırpınır. Buyurun, Allah ömür versin, oğlunuz üçün olsun, Allah atana rəhmət eləsin və s. sözlərlə gələn qonaqları qarşılayır. Ona bu qədər hörmət edib sevincində iştirak edənləri sevir, hətta kənddəki ən möhtərəm şəxslərin belə gəldiyini görüncə sevincindən gözləri yaşarır, hətta bəzən onların ayaqlarına düşüb öpmək istəyirdi. Bu məhəbbətlərin, bu ehtiramların, bu ümumi iştirakın hamısı Gülzara, hər şeydən əvvəl Gülzarın paklığına, məsumluğuna, namuslu və ismətli olmasına aid olduğunu bilir. Aslan və bacımın cehizi yoxsa da su kimi duru, pak bir adı var, deyirdi. Zavallı Gülzar bunları eşidir, bütün ürəyi didilir, bütün varlığı parçalanırdı. Ah, o fəlakətli gecə olmasaydı. Nişanlandığı gündən 3 gün əvvəl idi. Gülzar günorta vaxtı evdən bir çörək götürüb, meşədə odun qıran qardaşı üçün apardı. Geri qayıdarkən hava çox tutqun idi. Yavaş-yavaş yağış nəmçiliyir, xırda damcılar Gülzarın üzünə, döşlərinə toxunurdu. Gülzar yağışdan gözlərini açmayıb, tələsik qaçırdı. Zavallı bu tələsmə nəticəsi olaraq, xəbəri olmadan yolu da itirmişdi. Yenidən bu yolu tapmaq üçün çox uzun çalışmış, amma havanın büsbütün qaralması bütün ümidlərini yox etmişdi. Gülzar da nə edəcəyini bilmirdi, nə də gözü görürdü. Qaranlıqda qurdlara, çaqqallara rast gəlməsin deyə qorxudan bir ağacın dibinə sıxıldı.
Göy bütün dəhşətiylə gürüldüyür, ildırımlar odlu oxlar kimi sağa-sola qaçışır, yağış vedrədən tökən kimi tökülürdü. Bütün kainat bir ildırım oynağına, bir od dənizinə dönüşmüşdü. Gülzar qorxurdu. Bu aralıq yaxından alabaş, alabaş deyə çağıran bir səs eşidirdi. Gülzar bu insan səsindən bir qədər cürətləndi və meşədəki kimsən deyə çığırdı. Çox keçmədən qarşısında ax kürkə bürünmüş bir kişi gördü. Kimsən? Əmi, azmışam. Gəl, gəl, burada durmaq qorxuludur. İldırım hündür ağacları vurar. Gəl deyə yola düşdü. Gülzar onu təqib edirdi. Bir mağaraya təsadüf etdilər. Məçhul kişi içəri girdi. Gülzar da heç bir şey düşünmədən içəri girdi. 5 dəqiqədən sonra mağara məçhul kişinin topladığı çör-çöplə yandırdığı ocaqdan işıqlanmışdı. Tüstü Gülzarın gözlərini acıdır, amma belə tüstüyə alışan olduğundan fərqinə varmır, mağaranın bir bucağına sıxılıb otururdu. Artıq bayırda göz gözü görmürdü. Mağarada məçhul kişi ocağın yanında bir daş üzərində oturub paltarlarını qurudurdu. Heç birisi dinmirdi. Bu aralıq Gülzar sərt və bir qədər boğuq bir səs eşitdi. Kimlərdənsən gəlin? Bu səs öz-özlüyündə Gülzarı diksindirdi, lakin yenə fərqinə varmayıb, yetim aslanın bacısıyam deyə kişinin üzünə baxdı. Kişi odlu baxışlarını onun üzünə sancıb baxırdı. Ərdəmisən? Kişi odlu baxışlarını onun üzünə sancıb baxırdı. Ərdəmisən? Gülzar susub bir söz demədi. Eyni zamanda onu məçhul bir qorxu bürüdü. Bu baxışlar altında həyatında ilk dəfə olaraq özünün gözəl bir qız olduğunu xatırladı və burada yad bir kişi ilə olduğunu düşününcə qorxudan titrədi. Və ömründə ilk dəfə olaraq özünü kişilərdən gizlətmək, örtünmək üçün ətrafına baxdı. Yaylığını meşədə itirmişdi. Bir şey tapmayınca dağınıq saçları ilə döşlərini örtdü. Amma zavallı bununla daha gözəl və daha cazibədar bir görkəm aldığını heç də düşünmür. Durgəl ocaq başında paltarını qurut, yazıqsan, yerdə soyuq vurar, naxoşlarsan deyə məçhul kişinin sərt səsi yenə cingildədi. Gülzar qımıldanmadı. Getdikcə onu qorxu bürüyür, bütün varlığı əsirdi. Bu aralıq Gülzar mağaradan çıxıb qaçmaq istəyirdi, lakin qaçılası bir yer yox idi. Artıq gecə qara qanadlarını kainat üzərinə sərmiş, bütün varlıq bir məzar qaranlığına bürünmüşdü. Yenidən boğuq bir səs eşidildi. Ərin kimdir? Zavallı qızcığaz bir söz demir, hətta nəfəs çəkməkdən belə qorxurdu. Daha o uzaqda oturduğun nə üçündür? Səni yeməyəcəklər ki. Al, kürkümə gürün, bürün və paltarını qurut. Gülzar artıq büsbütün özünü itirmiş, kiçicik ürəyi bir gürültü ilə döyünürdü. Gecə getdikcə dərinləşir, sükut getdikcə artır, həyat getdikcə susurdu. Bu aralıq məçhul kişi birdən yerindən qalxdı. Ağır addımlarla Gülzara yanaşıb, sərt və dəmir kimi ağır əli ilə Gülzarın biləyini yaxaladı. Zavallı qızcığaz bütün nümanitlərinə baxmayaraq, bir saniyədən sonra ocağın qırağında oturmuşdu. Heç birisi danışmırdı. Ocaq getdikcə qaralır, mağara getdikcə bir qaranlığa dalırdı. Gülzar ocağın bir tərəfinə bucağa sıxılmışdı. Məşhul kişi o biri tərəfdə uzanmışdı. Beləliklə çox keçdi. Gülzar üzünə isti bir nəfəs toxunduğunu hiss edib gözlərini açdı. Qaranlıq bir heyət qarşısında daldalamış, eyni zamanda iki qol dəmir halqa kimi biləyini sarmış, sıxırdı. Gülzar qışqırıb bütün şiddətlə çırpınmağa başladı. Amma belini sarmış qollar sarsılmaz və güclü idi. Gülzar çırpınır, eyni zamanda uşaq ağlına gələn sözləri söyləyib yalvarırdı. Səni and verirəm Allaha.
Səni and verirəm Həzrət Abbasa mənə toxunma. Mən yetiməm, kimsəsizəm, məni öldürərlər. Səni and verirəm o gözə görünməyən Allaha mənə toxunma, mənə yazığın gəlsin, deyə bu sarsılmaz qollar arasından özünü çıxartmağa çalışırdı. Məhsul kişi isə mırıldanır, mırıldanırdı. Artıq Gülzarın xırdaca əlləri yorulmuş, məhsul kişinin dəmir pəncəsində sıxılır, ayaqları isə kişinin dizləri altına alınmış, tərpənməsinə belə imkan qalmamışdı. Zavallı qızcığaz özünün güçsüzlüyünü görüb bağırır, yalvarır, ağlayır, bütün imamları, peyğəmbərləri bir-bir sayır, eyni zamanda sözlərinin təsirini gözləmədən balıq kimi çapalayır, çırpınırdı. Lakin bunların hamısı faydasız idi. Yazıq artıq yorulmuş, qolları sustalmışdı. Hər halda yarım saatdan çox çalışmışdı. Nəhayət zavallı, büsbütün yorulub ölü kimi düşdü. O, bütün uşaq qüvvəti ilə bacardığı qədər çalışdı, çabaladı, yalvardı, yaxardı, ağladı, bağırdı, çığırdı. İlan kimi qabıqdan çıxdı, amma çarə olmadı. Axırda yarım bayğın bir halda düşüb, istər-istəməz sükuta məcbur oldu. Gecə ölgün bir sükuta dalmışdı. Bayırda rüzgar yetim bir uşaq fəryadı ilə inləyərkən, Gülzar bir bucağa sıxılmış, səbəbini özü də bilmədən ağlayırdı. Çünki başqa bir çarəsi yox idi. Artıq hava işıqlanmış, gözəl bir payız səhəri açılmışdı. Meşənin bütün yarpaqları yağışdan yuyunmuş, günəşin şualarından parıldayırdı. Bu gözəlliklər arasında Gülzar ətrafına belə baxmadan ölgün, solğun bir halda evə qayıdırdı. 3 gün sonra getmirəm deyə ağlamağına baxmayaraq onu nişanladılar. Bugündən etibarən artıq Gülzarın bütün keçmiş şuxluğu, təravəti itmiş, evdən bir yana çıxmır, keçmişdə qardaş kimi gördüyü kişilərdən artıq yaşınır, kimsənin üzünə baxmır, daha doğrusu baxmağa qorxur, utanırdı. Al yanaqları payız yarpaqları kimi getdikcə solur, çöhrəsi saralır, gözləri çuxura enir, bütün varlığı sarsılıb məhv olurdu. Vaxtı ilə hər kəs, xüsusilə Aslan bu haldan maraqlanıb səbəbini soruşmuşdusa da, axırda Gülzarın xəstə olduğunu düşünüb, qəti bir cavabdan vaz keçmişdi. Lakin Gülzar getdikcə solurdu. Bu aralıq Gülzar məsciddən bir Quran götürüb ona tapınmış, ona pənah gətirmişdi. Gəlin gedərkən nə olacaq? O müthiş gecədə nə cavab verəcək? Ona inanacaqlarmı? Bu düşüncələrlə zavallı qaranlıq daxmaların bir bucağına sığınıb, saatlarca orada qalırdı. O gecə nə deyəcək, nələr eşidəcək, nələr olacaqdı? O bu xüsusda çox şeylər eşitmiş və qorxmuşdu. Keçən il qonşularının qızını əri doğramışdı. Zavallı bunları düşünür, bağrı adətən partlayır, otura bilmir, hövlnak qalxır, sanki bir çarə tapacaqmış kimi mənasızcasına ətrafa baxınır, nəhayət yenə daxmanın bir bucağına sığınıb, ağlamağa başlayırdı. Ağlayır, ağlayır, nəhayət özünə təsəlli verərək, yox, mən ona yalvararam. Mən bu Quranı şahid gətirərəm ki, məndə günah yoxdur. O inanar. Bu Quran sahibi məni himayə edər, deyə bir qədər təsəlli tapırdı. Lakin bir saniyə keçmədən yeni bir şey xatırlayırdı. O mənim andlarıma inanmazsa, deyə yenidən pozulur, müthiş bir istirab onu bürüyür, yenidən Quranı bağrına basıb, köhnə qabığını göz yaşları ilə isladırdı. Beləliklə uzun qış gecələri, o müthiş gecənin fəlakətlərini, dəhşətlərini düşünərək bir istirab içində 6 ay gözləyib durmuşdu. Bu gecədə hər kəs onun səadətinə sevinirkən, o bütün varlığını itirmiş, göz yaşlarında boğulub getmişdi. Hə, nə oldunuz, qutarmadınızmı? Xalq gözləyir axı,
deyə bayırdan aslanın səsi eşidildi. Gülzar diksinib, ürəyi döyünməyə başladı. Biz hazırıq, qızım, daha dur, deyə yengə cavab verdi. Gülzar yerindən tərpənmirdi. Qoyun bir balamın üzündən öpüm, deyə Gülzarın kör anası arvadların içində səslənib irəli yerməyə başladı. Aydan arı, sudan duru balam. Ya Həzrət Abbas, balamı sənə zamin verirəm, deyə Gülzarı qucaqladı. Gülzar özünü bilmirdi. Bəyin qardaşı gəlinin belini bağlayır, arvadlar kimi çalır, kimi oyan bu yana qaçır, Allah Allah deyir, xəlfə dua oxuyurdu. Bir kəlmə, bütün dünya bir-birinə çaxnaşmışdı. Qoyun məni axırıncı dəfə bacımın üzündən öpüm. O mənim evimin sütunu olub deyə aslana səs eşidildi. Əlbəttə, əlbəttə, bacındır, qızındır, çörəyini yiyib, sən ona atalıq eləmsən deyə yengə kimsəyə möhlət vermədən cavab verirdi. Əlbəttə, çəkilin, arvadlar, qoyun bir yazıq öz bacısı ilə görüşsün deyə arvadlar bir-birinə söyləyir. Eyni zamanda yenə gəlinin başına toplanıb, yolu daha da kəsirlərdi. Aslan bilirdi ki, ona kimsə bir söz deməyəcək, çünki bu gecə onun sözü ilə hər kəs hesablaşır, hörməti hər kəsdən çox idi. Elə ixtiyar istəməsi də bir növ lovğalanmaq üçündür. Artıq Gülzarı başında alduvaq qapıdan çıxarırlardı. Aslan qolunu bacısının boynuna basıb, gəl bacım, səni öpüm. Sən mənim evimin sütunu olmasan. Sən mənim üzümü xalq içində ağartmısan, adına güldən ağır bir söz deyilməyib. Bu hələ mənə bəsdir. Mən səndən çox razıyam. Gel, Allah səni xoşbəxt eləsin, dedi. Bu sözlərdən zavallı Gülzarın ciyərləri parçalanır, amma artıq bir şey düşünmür, bir şey hiss etmir, köhnə qabıqlı Quranı bağrına basıb, başqalarının zövqü ilə yeriyirdi. Otaq tam bir bayram şəkli almışdı. Elə bil bəzəkli gəlin evi idi. Lakin Gülzar heç bir şey düşünmür, ancaq başqalarının Allah Allah sözü arasında öz Allahını unutmamaq üçün tez-tez ya Allah, ya Allah deyə təkrar edirdi. Onu oturtdular. Arvadlar, baldızları, hətta qaynanası belə qabağında oynadılar. Qaynanası üzündən öpdü. Lakin Gülzar bunların heç birini istəmirdi. Bu iltifatlardan ürəyi sıxılırdı. 5 dəqiqədən sonra bu adamlar heç birisi onu görmək istəməyəcək, üzünə belə baxmayacaqdılar. Kim bilir? Bəlkə bir daha o onların heç birisini görməyəcək. Arvadlar çaldılar, çağırdılar, oynadılar, çıxdılar. Gülzar tək qalınca artıq özünü bilmir, yarım bayğın bir halda bir-biri üzərinə salınmış döşəklərin, gəlin taxtı üstündə oturmuş ərinin gəlməsini gözləyirdi. Özü ilə götürdüyü Quranı bütün qüvvəti ilə iki döşü arasına sıxıb, Ey Quran, ey Quran sahibi, sən mənə kömək ol deyə təkrar edirdi. Zavallının ürəyi döyünür, ciyərləri parçalanır, bütün varlığı məhv olurdu. 6 aydan bəri çəkdiyi istirabların, əzab və göz yaşlarının bu gecə artıq sonu idi. Bu gecə ya həmşəlik xoşbəxt olacaq, ya da həmşəlik qara torpaqlara gömülüb gedəcəkdi. O bu gecəni çoxdan bəri təsəvvür etmişdi. Amma belə bir fəlakətli gecənin doğrudan da olacağına inanmırdı. Bir ara, mən burada qalmıram deyə durub evlərinə qaçmaq istəyirdi. Lakin istəyirdi. Çox şeylər istəyirdi. Eyni zamanda heç bir şey istəmir. Yalnız özünü gizlətmək üçün bir yer. Torpaq, bir məzar istəyirdi. Nəhayət qapı açıldı. Bəy içəri girdi. Gülzarın ürəyi çırpındı. Qapının səsindən sanki qulaqlarında göy gürüldüyürdü. O, qısa boylu, dik papaqlı, sərt üzlü, sərt baxışlı, azacıq çopur bir oğlan idi. Eyni zamanda simasına baxınca onda xüsusi bir mülayimlik, bir nəvazişkarlıq görmək olurdu. Amma Gülzar üçün bu dəqiqədə ərinin necə olmasının heç bir önəmi yox idi. O bu saat ərinin bir meymun, bir qurd, bir canavar olmasına
Lakin onu bağışlamasına, onun inanmasına şükür ederdi. Mensur özünü itirdi. O gözləyirdi ki, qız duracaq, onun ayağını tapdalamağa çalışacaqdır. O da evdə gələcəkdə hakimiyyət qazanmaq üçün bunu ilk əvvəl özü etməyə hazırlanmışdı. Amma Gülzar yerindən tərpənmədi. Bundan başqa yengənin dediyinə görə bir daha çox səmimiyyətlər olmalıydı. Lakin heç bir olmadı. Nəhayət özünü toplayıb namaz yadına düşdü. Namaz qılmağa başladı. Bitirdi. Gülzar yerindən tərpənmirdi. Mənsur taxtın üstündə oturdu. Nə edəcəyini bilmirdi. Heç biri danışmırdı. Gülzara yengə yolda gələndə bir çox şeylər tapşırmışdı. Lakin heç biri yadında qalmamış, daha doğrusu heç birini eşitməmişdi. Bu sükut uzun bir zaman davam etdi. Nəhayət Mənsur sükutu pozdu. Gülzar, artıq üzünü aç. Öz evindir deyə mütərəddid və utancaq hərəkəti ilə örpəyi Gülzarın üzündən götürdü. Zavallı qızcığaz həyəcan və istirabdan ürəyi partlayır, bihuş olmaq dərəcəsinə gəlirdi. Qulaqlarında anlaşılmaz bir şey guruldayır, bütün gördüyü şeylər gözünün qarşısında oynayır, hərəkət edirdi. Gülzar özünü gizlətmək üçün bir yer axtarırdı, amma yox idi. Mənsur sözə başlamış və nə söyləyəcəyini bilməyib, ancaq söhbəti kəsməmək üçün ağlına gələni danışırdı. Mən bilirəm, qardaşının evində sən çox inciyibsən, amma artıq bundan sonra inşallah hər ikimiz gözəl güzaran sürərik. Mənsur danışmağa söz tapmır, eyni zamanda Gülzar bir söz deməyincə sözünü kəsmək istəmirdi. Yoxsa yenə bir sükut araya düşəcək və yenidən sükutu pozmaq üçün söz tapmayacaqdı. Burada Gülzar artıq özünü bilmədən, nə olursa olsun bir an əvvəl sözünü demək, ürəyini açmaq və bütün varlığını didən bu müthiş istirabdan yaxasını qurtarmaq üçün aylarla əzbərlədiyi sözlərin hamısını unudaraq yarım bayğın bir halda sözə başladı. Ay Mənsur, sən bu qədər gözəl, bu qədər zənginsən. Fəqət mən sənə layiq deyiləm. Mən... Burada ağlamaq boğazını tutdu. Göz yaşlarında boğulub nəfəs belə çəkmirdi. Lakin Mənsur onun dediklərini bir qədər də anlamadan nəhayət Gülzarın danışdığına və özünün danışmaq üçün mövzu tapdığına sevinib, əlini mütərəddid hərəkətlərlə onun boynuna salaraq dedi. Artıq ağlama Gülzar, mən bilirəm sən nəyi düşünürsən. Burada Gülzar birdən-birə tiksindi. Nəyi bilir görəsən? O müthiş gecəni mi bilir? Bir an içində bədənini titrəmə tutdu. O hardan bilir? Lakin bilirsə və bu qədər mülayimsə, bu ara zavallı qızcığazın başından bulanıq bir fikir fırlandı. Bəlkə o məçhul kişi elə bu özüdür. Bir ixtiyar başını qaldırıb Mənsurun üzünə baxdı. Ancaq heç bir şey görmür, heç bir şey xatırlamırdı. Eyni zamanda Mənsur sözlərinə davam etdi. Amma elə şeylər üçün düşünməyə dəyməz. Mən bilirəm, qızlar istəyirlər ki, onların cehizləri olsun, bilməm nələri olsun, ərlərindən utanmasınlar. Mənim üçün elə şeylərin əhəmiyyəti yoxdur. Allaha şükür bir parça çörəyimiz var, ac qalmarıq. Özümüzdən başqa 20 nəfərə də, laf 50 il saxlaya bilərik. Atam mənim üçün kəndxuda Həsənin qızını almaq istəyirdi. Ay, nə bilim, belə cehizləri var, camışları var, xalça palazları var deyirdi. Lakin neyniyim o dövləti mən? Mənə sənin gözəlliyin, təkcə təmiz adın hər şeydən bahadır. Mən özüm xalqa çox gülmüşəm. İndi Allaha şükür bilirəm ki, sabah papağımı yanaki qoyub kənd içində çıxanda kimsə mənə gülməyəcək, kimsə ardımca pıçıldamayacaq. Mənə sənin təmiz adın, paklığın və saflığın hər şeydən qiymətlidir. Bu, mənim üçün dünyalara dəyər. Burada Gülzarın artıq bütün nervləri, bütün ilikləri parçalanıb, boğuq səslə inlədi. Mənsur, mən səndə qalmaq istəmirəm.
Yalvarırım sənə, məni 4-5 gün saxlayıb sonra bırak. Mən gedib dilənçilik eləyərəm. Axı niyə? Sənə nə olub? Gülzar özünü bilmədən dediklerini belə eşitmədən Mənsurun ayaqlarına düşüb Mənsur, mən sənin yanına üzü qara gəlmişəm dedi. Sanki Gülzarın üzərində qocaman bir dağ varmış kimi bir sözlə birdən uçulub onu yüngülləşdirdi. Lakin qunaqlarında bu qocaman dağın anlaşılmaz gürültuları taqqıldayırdı. Burada Mənsurun birdən-birə çöhrəsi dəyişdi. Əlini Gülzarın boynundan çəkdi. Bir ixtiyar divara baxdı. Divarda bir tüfəng, iki xəncər asılmışdı. Üzündən zəhərli bir gülüş fırladı. Gülzar isə göz yaşlarında boğularaq sözünə davam edirdi. Amma mən müqəssir deyiləm, Mənsur. And olsun bu qırana, and olsun o gözə görünməyən pərvərdigara ki, mən müqəssir deyiləm. Sən müqəssir deyilsən? Bəs nə oldu? Damdan yıxıldın? Nərdivandan yıxıldın, hə? Gülzar artıq sözünü demiş, sonu nə olacağını bir o qədər də düşünmürdü. Mənsur bu saat xəncəri qapıb onu doğrayacaqmı, bağışlayacaqmı, nə edəcəksə hər halda dinmirdi. Lakin bir çox şeylər bir ixtiyar fikrindən çırpınıb keçir və heç birisinə baxmadan bir an əvvəl sözlərini söyləmək istəyirdi. Yox, yox, mən heç bir yerdən yıxılmamışam. Mənə başlı ayaqlı bir insan toxunmuş, məni zorlamışdır. Kim? Kim onu söylə deyə Mənsur müthiş bir əsəbiyyətlə bağırdı. Bilmirəm. Bir an üçün hər ikisi sustu. İstəsən işin hamısını sənə söyləyə bilərəm. Nə edəcəksən et. Yalnız sözlərimə inan məni öldür. Ancaq bil ki, mən müqəssir deyiləm. Mənsur susurdu. Burada sonsuz bir dəhşətlə o fəlakətli gecəni bir neçə qırıq sökük cümlədə nağıl etdi. Sözləri irtibatsız və nizamsız olduğu üçün bəlkə də məntiqsiz yerləri də var idi. Lakin söylənən sözlərdə elə bir səmimiyyət çırpınır, elə bir paklıq hiss edilirdi ki, istə-istəməz insanın inanması gəlirdi. Hər halda Mənsur inanmışdı. Çox düşüncədən sonra, "Axı bunların hamısı doğru isə nə üçün o zaman anana, qardaşına söyləmədin?" deyə soruşdu. Onlar nə edə bilərdilər? Qardaşımı sən ki bilirsən, anama da artıq dərd verməkdən nə çıxardı? İndi mən olduğunu söylədim, hər nə edəcəksən et. Qanımı sənə halal edirəm. Ancaq inan ki, mən günahkar deyiləm. And olsun yeri göyü yaradan Allaha. Mənsur, and olsun bu 6 aydan bəri mənim yeganə təsəllim olan bu Qurana ki, mən təqsirkar deyiləm. Gülzarın sözlərində çırpınan məyusluq, gözyaşlarındakı səmimiyyət bir iynə kimi Mənsurun fikrinə, zehninə, ruhuna, bütün varlığına sancıldı. Hətta yazıq nə etsin, bu Allahın qəziyyəsidir, onun ki burada təqsiri yoxdur. Güçsüz, köməksiz bir qız nə eləyə bilərdi? Nə üçün bir nəfər onun adına söz demir kimi bəzi doğrultmalar da fikrindən keçir, eyni zamanda çox dərin düşüncələrə dalmış dururdu. Gülzar kiçicik əllərini irəli uzatmış, bir həyəcan içində nəticəni gözləyirdi. İndi Mənsurun bir sözü onu nə qədər xoşbəxt edə bilər və ya əbədi bir yoxluğa yuvarlada bilərdi. Gülzarın bu dəqiqə bütün taleyi, həyatı, səadəti ondan, onun bir kəlmə sözündən asılı idi. Sevinc və müthiş fikirlər bir elektrik sürəti ilə bir-birini təqib edərək zehnindən fırlayıb gedirdi. Hər halda Gülzar onun bütün istirablarına şahid olan bu Quranın onu tək buraxmayacağına, kömək və himayə edəcəyinə zəif bir inamla da olsa inanırdı. Bu ümidin nəticəsi olaraq Gülzar başında xoşbəxt və sürekli bir ümid parladı. İndi Mənsur qollarını açacaq. Eyb yox. Mən səni bağışlayıram. Çünki inanıram ki, səndə taqsır yoxdur deyəcək və onu qucaqlayacaqdır. Hətta bunu Mənsurun gözlərindən də oxumaq olurdu. Ancaq Gülzar bu halında bunun fərqinə varmırdı. Həm də bu dəqiqə
Belə şeylərlə sevinmənin vaxtı deyildi. Burada artıq xəyal, xülya deyil, ümid, arzu deyil, bir həqiqət olaraq ölüm-dirim məsələsi həll edilirdi ki, o da Mənsurun verəcəyi cavabdan, edəcəyi hərəkətdən asılı idi. Mənsur düşünürdü. Sanki bu sözlərin doğruluğunu Gülzarın üzündə oxumaq istəyirmiş kimi, bıçaq kimi iti baxışlarını onun üzünə dikdi. Önündə iki uçqun, süzgün göz gördü ki, məsum baxışlarında odlu bir fəryad inləyir. Tam dərinliklərində bir doğruluq, bir səmimiyyət, bir paşlıq, bir günahsızlıq gülümsəyirdi. Gülzarın iki damcı göz yaşı yuvarlanmış solğun yanaqlarında durmuşdu. İndi dodaqları əsəbi bir həyəcanla titriyir və bu həyəcanlarla, bütün bu solğunluqlarla Mənsur qarşısında pak və olduqca gözəl bir qız görürdü. Bu sevimli qızın məsum ruhuna toxunmaq, qəlbinə qırmaq, incitmək heç də insafdan deyildi. O, təbiətin azad qoynunda bəslənmiş bir çiçək idi ki, ruzigarın xəfif bir ağırlığından solacaq, töküləcək, məhv olub gedəcəkdi. Halbuki o, ən tutqun bir həyatı süslədə bilər, həyatın ən dərin qaranlıqlarını bir saadət şəfəqi ilə işıqlandıra bilərdi. Xüsusilə bu dəqiqədə Gülzar elə bir görünüş almışdı ki, ona kimsə acımaya bilməzdi. Eyni zamanda onun bu vəziyyəti ilə aldığı məhsum bir gözəlliyə qarşı kimsə pərəstiş etməyə bilməz, onu sevməyə bilməzdi. Bəli, Gülzar kim olursa olsun, indiki dəqiqəsində gözəl, sevimli, ən pak bir qızcığaz idi. Mənsur bunları hiss edirdi. Kim bilir, daha nə kimi doğrultmalar düşünmüşdü. Hər halda bir məsum qızı bir an əvvəl sevindirmək üçün böyük bir zövq, bir məmnuniyyət və vüqarla çox yaxşı, inanıram, ağlama deyə bir kəlmə söyləmək, onu qucaqlamaq, ovundurmaq, sonra uzun-uzadı düşünüb gələcək üçün bir çox şərtlər qoymaq istəyirdi. Lakin tam bu sırada qapı döyüldü. Arxasından, tez olun, daha nə oldu, bitirmədinizmi, xalq nigarandı axı deyə sözlər eşidirdi. Danışan yengə idi. Burada Mənsurun birdən-birə çöhrəsi dəyişdi. Çox dərin bir yuxudaymış kimi diksindi. Bütün düşüncələri alt-üst oldu. Sanki yeni bir şeyləri xatırladı. Adətən qızlar belə deyir, and içirlər. O çox eşitmişdi. O başqalarına çox gülmüş, çox istehza etmişdi. Bəlkə də o adam həmin kəndlilərdən biridir. Bəlkə də Gülzar yalan deyir. Bəlkə də tanıyır, demək istəmir. Bəlkə də bir neçə nəfər olublar. Yəqin kənd içinə çıxarkən ona baxıb gizlincə güləcəklər. Yaxşı, bəs indi yengəyə nə deyəcək? Burasını heç düşünməmişdi. Bəli, bu qız o qədər hilə gəlmiş ki, hər işi görmüş, eyni zamanda özünü pak qələmə vermişdir. Bir dəqiqədə bilməm nə qədər taxsır onun fikrindən keçdi. Nədənsə bir az əvvəl bunların heç birisi fikrinə gəlmirdi. Gülzar ağlamaqdan danışmırdı. Son dəqiqə Mənsurun tərəddüdünü görüncə ayaqlarına sərilib, Mənsur, məni bədbəxt eləmə, and olsun bu Qurana ki, məndə günah yoxdur, dedi. Mənsur, bəlkə də qapı döyülüşünün təsiri altında, Qurban olasan əlindəki Qurana, mən sənə dəymərəm, dedi. Gülzar sakit bir nəfəs çəkdi. Bir saniyədə kim bilir nə qədər böyük bir səadət yaşadı. İkinci söz olmasaydı, sevincindən Mənsurun ayaqlarını, əllərini, üzünü öpəcək, ağlayacaq, kim bilir daha nələr edəcək. Doğrusunu bilmək istəsəniz, heç bir şey etməyəcək, sevincindən sadəcə bayılacaqdı. Lakin Mənsur sözünə davam edirdi. Mən sənə toxunmadım. Ancaq hansı yolla gəlmisən, həmin yolla da atanın evinə qayıt. Üzü qara bir qız mənə gərək deyil. Gülzarın ürəyi çırpındı. Gözləri qaraldı. Uzun zaman bir şey görmədi. Bir şey işitmədi. Bir gürültü qulaqlarını doldurmuş kimi çiyninə toxunurdu. Nəhayət ağır və tənbəl hərəkətlərlə tərpənib başını qaldırdı. Məhsum bir ölgünlüklə gözlərini yarımçıq açdı.
Mənsur qapını açıb onun çıxmasını gözləyirdi. Gülzar məyus bir halda qalxdı. Artıq ağlamırdı. Qapı açıq olduğundan ağlamağa, yalvarmağa imkan qalmamışdı. Qapıya yönəldi. Nədənsə gözlərini qaldırıb ətrafa baxdı. Bütün divarlar, bütün görünən şeylər və anlaşılmaz bir hərəkətlə onunla bərabər yürür və onun tənbəl yürüşləri əksinə olaraq bir makina çarxı dövrəsinə fırlanır, xəbis bir istehza ilə rəqs edirdi. Bir ixtiyar bir ah çəkdi. Nəhayət gözləri Mənsurun gözlərinə saplandı. Baxdı, baxdı, heç bir söz demədi. Əski qabıqlı Quranı götürmüş, aparmaq istəyirdi. Qapıdan çıxdı. Əvvəl yengə, sonra da qapı arxasında böyük bir maraq içində gözləyən qadınlar onun başına toplandılar. Hər tərəfdən suallar yağdırıldı. Nə oldu, niyə çıxdın? Nə istəyirsən, bitdi mi, nə olub? Gülzar bir şey görmür, hətta kimsəyə baxmır, bir şey hiss etmir, bir söz söyləmirdi. Bütün varlığı ürəyinə yerləşmişdi. Bir sövq təbi ilə qadınların arasından keçib getmək istəyirdi. Hara gedirsən, nə oldu, niyə gedirsən deyə hər tərəfdən hamı maraqla soruşur, eyni halda onu dümsüklüyür, sanki yuxudaymış kimi onu oyatmaq və cavab almaq istəyirdilər. Qadınlar bir-birinin üzünə baxırdılar. Qaş gözlər oynamağa başlamışdı. Yengə içəri soxuldu. Oradan Mənsurun səsi eşidildi. Mən papağımı atıb ləçək bağlaya bilmərəm. Namussuz, üzü qara bir qız mənə gərək deyil. Yolun üstü ilə gəlmiş, altı ilə də getsin. Gülzar dəli kimi duruxmuş, nə edəcəyini bilmirdi. Artıq 5 dəqiqə bundan əvvəlki kimi ona yanaşmırlardı. Kimsə bir söz demir, bir yol göstərmirdi. Ancaq qadınlar bir-biri ilə pıçıldaşır, söyləşirdilər. Məsələ bəlli idi. Vallah, vallah mənim qızım aydan arı, sudan durudur. Ay müsəlmanlar, bizə zülm etməyin deyə Gülzarın yazıq anası ağlayırdı. Eyni zamanda Mənsurun anası biraz əvvəlki ehtiramkarlığı büsbütün atmış, sərt və acıqlı bağırtılarla təmizdir, təmizdir, apar özünün olsun, deyirdi. Qadınlar bir-birinə qarışmış, qəribədir, təəccüblüdür. Bərək Allah qız, suyun lalaxanı adamın yerə baxanı deyə mırıldanırdı. Gülzar baş aşağı olaraq bir yol tapıb getmək istəyirdi. Lakin tərpənə bilmirdi. Hara gedəcəyini özü də bilmirdi. Bu qədər səmimi ayrılıqdan sonra qardaşını necə görəcək, nə edəcək, nələr olacaqdı. Bu halda o bir dama çıxmaq və yüksək bir səslə bütün cəmaat qarşısında bağırmaq, ağlamaq, bütün dünyanı haraya çağırmaq istəyirdi. Ona belə gəlirdi ki, bu saat bu haqsızlıqdan dünya uçulacaq, ulduzlar töküləcək, bütün kainat alt-üst olacaqdır. O da bunu istəyirdi. Lakin heç bir şey olmurdu. Göylərin sonsuz dərinliklərində yerləşmiş ulduzlar öz daimi sakitlikləri ilə durmuş, hamısı sanki bir nifrətlə ona baxıb gülümsüyürdü. Yenə kainat olduğu vəziyyətində durmuş, adi vüqar və əzəməti ilə həyatın acı faciələrinə gülürdü. Zavallı qızcığaz son dəfə başını qaldırıb ətrafına baxdı. Bütün əvvəlki nəvazişlər, sevimli çöhrələrdə bir əqrəb gülüşü oynayır, hamısında gizli bir nifrət çırpınırdı. Heç kəs öz baxışlarını ondan qaçırmaq istəmirdi. Gülzar baxışlarını yerə sancdı, sanki bütün kainat üzərinə yuvarlanmış, onu yerə yaslatmaq istəyirdi. Birdən neçinsə əlindəki Quranı başına qaldırıb, Ey Quran, əgər haqq isən, günahkar isən məni bu saat külə döndər, ya haqqı aşkar elə, ya mənim namusum, həyatım, ismətim kimi sən də ayaqlar altına düşüb əbədilik məhv ol deyə Quranı yerə çırpıb, əsəbi bir həyəcanla tapdalamağa başladı. Ətraf sakit idi. Rüzgar xəfif-xəfif əsir, ağaclar səslənir, bayaqki çırağban küçələrin dərin və qorxunc bir qaranlığa bürümüşdü. Gülzara
Allah da Kur'an da kömək etməmişdi. Nihayet kör anasının elinden yapışıb onun qara örpəyinə örtünmüş ağlayaraq evə qayıtmışdı. Her tarafta anlaşılmaz bir dəhşət, təbiyyətin bütün gözelliklerinde bir bayquş sədasını dinləyirdi. Gülzar ağlayırdı. Ağlayırdı çünkü başka bir çaresi yok idi. Cəfər Cabbarlı. Gülzar. Səsləndirdi Cihandar Cabbarov.